Millet, videomuza keçməzdən əvvəl bir şeyi nəzərinizə çatdırmaq istəyirəm. Əgər bu yaxınlarda bir səyahət planınız varsa və ucuz bilet axtarırsınızsa, ən ucuz biletləri təbii ki, aviasas.az-dan əldə edə bilərsiniz. Çünki aviasas az bilet satmır, ən ucuz bileti tapır. Salam hər kəsə, mən Fəxri Əsədov və yeni videomuza xoş gəldiniz. Hal-hazırda Vinil Design-dayıq. Cili proyektimizin artıq neçənci videosudur bilmirəm. Amma Vinil Design-a gəlməkdə bir səbəbimiz var. Bu videodan sonra artıq şəhərdə, yolda cilimizi biraz daha fərqli bir tərzdə görəcəksiniz. Çünki bu günləri avtomobildə olan, demək olar ki, bütün xrom rəngdə olan, metal rəngdə olan bütün detalları, bütün elementləri qara parlaq rəngə çevirəcəyik, yəni piano black rəngə çevirəcəyik və bu çevirmədə heç bir rəngdən, yəni kraskadan istifadə olunmayacaq. Tamamilə vinildən istifadə edərək biz avtomobilimizi belə necə deyərlər, antikroma çevirəcəyik. Çox uzatmadan istəyirəm yavaş-yavaş başlayaq. Bu videoda mən bir şey eləməyəcəm. Uşaqlar həll eləyəcək sağ olsun hər bir şeyi. Axırda da nəticə mənə də çox maraqlıdır. Odur ki, başlayaq. Və beləliklə, millət, videomuzun sonuna doğru yaxınlaşdıq. Çox böyük bir şeylər çəkə bilmədik. Səbəb orasındadır ki, yəni əsas əl işləri gedirdi də, sökmək, vinilləmək, təzdən yerini yığmaq falan filan. Gözlədiyimdən də yaxşı bir nəticə əldə elədi. Artıq bizim Cili Coolray S-imiz antikrom olundu. Yəni, tüm xrom detallar, metal detallar hamısı qara piano blacklə əvəzləndi. İndi hal-hazırda danışa-danışa da yaxından bəzi kadrları siz görmüş olursunuz. Əslində istəyərdim açıq havada çəkim, sadəcə artıq axşamdır. Ona görə də burada da videomuzu sonlandırmaq istəyirəm. Maraqlı oldu, qəşəng oldu. Bundan əlavə onu da deyim ki, bizim ön faralarımıza, qapı tutacaqlarımızın alt hissəsinə və qapıda bəzi olan
trimlərin üzərinə də şəffaf qoruyucu plyonka çəkildi ki, avtomobilimizə gələn zərbələrdən qorusun. Siz də istəsəz vinil dizayna yaxınlaşa bilərsiniz. Aşağıda burada hardasa da səhifə çıxacaq. Videomuz bu qədər idi. Videomuzu zəhmət olmasa bəyənməyi, kanalımıza da abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.